Növbəti qayda qanuna uyğunluqdur. Bu mənim ən sevdiyim qaydadır. Mən bu qayda haqqında hər gün oxumuşam. Elə bugünkü gündə də oxuyuram. O deyir ki, sizin xarici dünyanız sizin daxili dünyanızı əks etdirir. Və siz hər dəfə ona baxanda sizdə güzgü halı baş verir. Yəni, daxiliniz necədirsə, xarici dünyanızı ona əsaslanaraq dəyişir. Əgər siz ətrafda baş verən hadisələrdən xoşbəxt deyilsinizsə, öz düşüncənizi dəyişin. Və ətraf mühit düşüncənizi əks etdirərək dəyişəcək. Çox zamanlar bu üç sahədə baş verir. Birinci sahə əlaqələr sahəsidir. Siz həyatınıza o insanları cəlb edirsiniz ki, hansı ki sizin ən çox düşündüyünüz düşüncə ilə düz mütənasibdir. Negativ və tənqid sevən insanlar ətrafına əfsus ki, belə adamları cəlb edəcək. İncildə deyir ki, siz onları bəhrəsindən tanıyacaqsınız. Sizin daxilinizə nə baş verirsə, bu sizin xaricinizə əks etdirir. Bu, həyatın ən vacib qaydalarından biridir. Çünki nə vaxt ki, siz yeni başlayırsınız və nəyəsə nail olmaq istəyirsiniz. Məsələn, bu biznes ola bilər. Siz ilk öncə deməlisiniz ki, uğurlu biznesi necə qurum? Və siz uğurlu biznes haqda hər şeyi axtarmağa başlayacaqsınız. Siz uğurlu biznes haqda düşünəcəksiniz və sizin biznes düşüncənizdə olduğu kimi reallaşacaq. Bizim ailədə bu sevindirici hal olmağına baxmayaraq, birinci uşaq doğulanda mən çox təəccüblənmişdim. Yoldaşım hamilə olarkən biz 9 ay təxmini 40 ədəd kitab oxuduq. Bu mövzuda ki, uşaqları necə xoşbəxt böyütmək olar. Hamilə vaxtı? Hə, birinci hamiləlik dövrü idi. Bundan sonra biz kurslara getdik, qəzet və kitab oxumağa davam elədik. O vaxta kimi ki, 4-cü uşaq doğulana qədər. Buna görə biz artıq bilirdik ki, nə etmək olar, nə etmək olmaz. Biz çalışırdıq ki, bizim uşaqlar özünə qiymət verməyi ən yüksək səviyyədə öyrənsin. Biz uşaqları bu tərbiyədən başladıq, hansı ki özünə qiymət və özünə hörmətdən başlayırdı. Biz tək bununla məşğul olurduq və buna çox ciddi yanaşırdıq. Valideynlər uşaqlarına özləri də istəmədən zərər vururlar. Biz bunu aydınlaşdırdıq və heç vaxt belə etmədik. Misal gətirim, uşağa ən pis təsir edən ona əsəbi halda tənqid etmənizdir. Nə vaxt ki, valideyn durmadan uşağı tənqid edir, hansı ki, sən pis uşaqsan, əlindən heç nə gəlmir, hər şeyi sındırırsan və s. kimi sözlər. Mən heç vaxt uşaqlarımı tənqid etməmişəm. Biz yoldaşımla heç vaxt bu səhvə yol verməmişik. Onlar nəsə səhv edəndə biz deyirdik, eybi yox, hamı da olur, gələn səfər nə edəcəyik? Onlar cavab verirlər, gələn dəfə filan cür eləyəcəyik. Onlar pozitiv düşünür və özlərini pozitivə kökləməyə öyrənirlər. Mənim uşaqlarım heç vaxt tənqidlə üzləşməyib, yoxsa bu onların gələcəyini, özünə güvənini məhv edərdi. Biz isə dəqiq bilirdik ki, uşaqlarımızı özünə güvənən biri kimi böyütmək istəyirik. Bir də bir şey deyim mən sizə, əgər sizin özünüzə güvəniniz varsa, bu o deməkdir ki, siz həyatın ən yaxşısına sahibsiz. Ən vacib sual olan bu sual hansı ki, birləri başqalarının daha uğurludur. Bu özünə güvəndən başlayır, elə deyilmi? Çünki siz ürəyinizin dərinliyində özünüzə güvənirsiniz və buna görə də bu cür sual verirsiniz. Demək, siz sual verməkdən qorxmursunuz. Çox insanlar bundan çəkinir və ya özünə sığışdırmır və buna görə də çoxları uğur yolunda yarımçıq qalır. Özünə güvən bir tərəfdən fiziki sağlamlıqdır. Əgər siz sağlamsınızsa, siz daha çox enerji resurslarına maliksiniz. Əgər siz tam olaraq psixoloji sağlamsınızsa, sizdə özünə güvən səviyyəsi daha çoxdur. Özünə güvənsə, özünə hörmətdən başlayır. Özünə hörmət etmək üçünsə, özünüzü sevməlisiniz. Əgər siz özünüzü sevir və hörmət edirsinizsə, sizdə özünüzə güvən yaranır və siz yeni nələrsə etmək istəyirsiniz. Yeni müştərilərə zəng etmək və yaxud biznesi dəyişiklik etmək. Belə olduqda siz səhvlərinizi daha yaxşı dərk edirsiniz. Nə vaxt ki, sizdə özünüzə güvən yüksək səviyyədədir, siz daha sağlam olursunuz. Və buna görə də biz uşaqlarımızı özünə güvənlə böyütmüşük. Çoxları deyir ki, birdən onlar artıq dərəcədə özünə güvənən olsalar necə? Yox, bu heç vaxt baş verməyəcək. Heç vaxt bu ona görə baş verməyəcək ki, çünki onlar realistlər. Onların həyatda hərəsinin öz problemi olacaq. Amma əsas problem deyil, əsas onu həll etmək üçün ayırdığımız vaxtdır. Düzdür, çox insanların problemi var. Mən bir dəfə bir adamla rastlaşdım. Bu adam 22 yaşında bir biznes açmışdı və bu biznes uğursuzluqla qarşılaşmışdı. Və bundan sonra o, ömrünün sonuna dək az maaşlı işlərdə işlədi. Heç bir dəfə də yenidən cəhd etmədən. O həmişə ətrafındakı insanlara və uşaqlarına deyirdi, heç vaxt yüksəlməyə çalışmayın, bu çox təhlükəlidir. Bir təcrübə onun bütün həyatını məhv etmişdi.
Amma əks düşüncəli insanlar bugün uğursuzluqla üzləşsə, sabah yenidən başlayır. Çünki əsas olan uğursuzluq deyil, əsas olan oradan götürəcəyin təcrübədir. Ən gözəli optimist olmaq və uğursuzluğu pozitiv qarşılamaqdır. Bu, sizə səhvlərinizə yeni nəticə çıxartmağa kömək edəcək və gələn səhvlərdə nə etməli olduğunuzu düşündürəcək. Sən bunu dərs kimi qəbul etdiyi də pozitiv olursan. Sonra optimist və daha sonra səndə həvəs yaranır. Özünə güvən çoxalır və sən bu işə yenidən başlayırsan.